Bak Gündüz mənim, siz mənə bu xəbəri eşitdiniz. Lazım deyil. Mən oynamaq istəyirəm. Mən oynayacağım bu xəbərə görə. Bu xəsat xəbər var ha. Mən xəbərə görə oynamaraq. Açaka! Açaka! Hopa çaka! Oynayacağım. Arvadım gəlir. Arvadım gəlir. Mən bu arvadım gəlir. Arvadım. Kameranı burada. Kameranı burada. Bu ne bir abd ada? Merhaba. Senin şalvarın ten ortadan bölündü. Merhaba. Gel. Böyle. Kameranı o yana ver. Otursan. Ada. Sen yeri orada şalvar. Almadım canım. Şalvar. Şalvar.